Hər vaxtınız xeyir olsun. Hazırda biz Şuşa şəhərindəyik. Bugün Şuşa şəhərində Türk Dünyası Mədəniyyət Paytaxtları Birliyinin təsis konferansı keçirilir. Təsis konferansında Azərbaycandan Şəki, Şuşa, Türkiyədən Böyük Şehir, Kastamonu, Bursa şəhərlərinin, Türkmənistandan Anev, Qazaxıstandan Türkistan, Qırğızistandan isə Oz şəhərlərinin rəsmi nümayəndələri burada iştirak edirlər və konferansda Türk Dünyası Mədəniyyət Paytaxtları Birliyinin yaradılması ilə bağlı müzakirələr aparıldı və razılığa gəlindi. Bununla da Bursa Böyükşəhər Bələdiyyə Başçısı Alinur Aktaş yekdilliklə Türk Birin qurucu prezidenti seçildi. Birliyin təsis sənədlərini təsdiq ediləcəyi və Baş Assambleyanın keçiriləcəyi toplantının 2024-cü ilin birinci yarısında Türk dünyasının 2022-ci il mədəniyyət paytaxtı Bursa'da keçirilməsi qərara alındı və konferansda daha nələr müzakirə olundu və hansı sənədlər imzalandı. Bununla bağlı da biz növbəti xəbər buraxılışlarında ətraflı məlumat verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir.